Salam, mən Mətanət Quluzadə. Bugünkü dərsimiz Konstitusiyanın 94-cü və 95-ci maddələri olacaq. Hansı ki biz dövlət qulluqçusu ol və qanunverici Instagram səhifəmizdə sorğu keçirdik və o sorğuda bizdən ən çox tələb olunan bu iki maddələrin fərqi və bu iki maddənin izahı olmuşdu. Və mən də söz verdiyim kimi bugün sizə o maddələri izah eləyəcəm. Sorğuda iştirak edə bilməyənlər bu videonun rəy bölməsində gələcək videonun hansı mövzuda olması, hansı qanunun izahını istəyirsiniz, bunları yaza bilərsiniz. Fikirləriniz, təklifləriniz bizim üçün önəmlidir və nəzərə alınır. Keçək 94-cü maddəyə baxaq. Söhbət burada nədən gedir? Baxın, Milli Məclisin müəyyən etdiyi ümumi qaydalar. Milli Məclisin müəyyən etdiyi ümumi qayda qanun formasında olur. Qərar deyil. Birinci bunu yadda saxlayırıq. Düzdür, xəttim biraz yaxşı alınmadı, üzrlü sayın. Qərar deyil. Bunu daha yaxşı başa düşəcəksiniz 95-ci maddənin izahındakı niyə qərar olmamağını bu qədər vurğuluyuram. Baxaq, qanunlar iki yerə bölünür burada. Yəni 94-cü maddədən gedir söhbət. 94-cü maddə qanunlar iki yerə bölündü. Bir, 63 səs çoxluğundan olanlar. Bir də 83 səs çoxluğundan olanlar. Baxın, 63 səs çoxluğunda olanlar çoxdur. Bəli, burada biz az olanı əzbərləsək daha məntiqə uyğundur. Düzdür? Ona görə biz əzbərləyirik 3 dənəsini. 83 səs çoxluğu olanlar. Baxaq görək hansılar 83 səs çoxluğundan olur. Bir, prezident seçkiləri. Baxın, prezident seçkiləri haqqında qanun var. Yəni elə e-qanuna yazsanız da görəcəksiniz, həm də göz yaddaşı kimi yadınızda saxlaya bilərsiniz. Prezident seçkiləri haqqında qanun, Milli Məclis seçkilər, deputatların statusu və referendum. Bu üçü nə oldu? 83 səs çoxluğu ilə qəbul edilən qanunlar oldu. Digər yerdə qalanlar isə 63 səs çoxluğu ilə qəbul olunan qanunlardır. Aydın oldu. 94-cü maddədə nədən gedir söhbət? Qanunlardan, müəyyən etdiyi ümumi qaydalardan. Ki bu qayda deyəndə nə nəzərdə tutulur? Baxın, dövlət qulluğu haqqında qanun keçirik də biz, düzdür. Dövlət qulluğu haqqında qanunda nə göstərilib? Dövlət qulluqçusunun hüquqları göstərilib, vəzifələri göstərilib, təminatı, dövlət qulluğuna hansı yaşda qəbul olmaq olar, hansı yaşda xitam verilir, dövlət qulluğuna qəbul necə aparılır, hansı şərtlərlə olur? Görürsüz, bunun hamısı nədir? Qaydalardır da, düzdür. Bu hamı üçün ümumi olan qaydalardır. Aydın olur fikrim. Eləcə də burada göstərilən digərləri. Yadda saxladıq ki, 94-cü maddə qanun formasında qəbul olunur və bir, iki yerə bölünürlər. 83 səs çoxluğundan olanlar, 63 səs çoxluğundan olanlar. Keçik 95-ci maddəyə. Burada söhbət nədən gedir? Həll etdiyi məsələlərdən. Həll etdiyi məsələlərdə isə həm qanun var, həm qərar var. Niyə 94-də eləcə deyirdim ki, baxın, qərar deyil. Üstündən də xətt çəkdim ki, bunlar qərar deyil. Çünki 95-ci maddədə ikisi də var. Qarışdırmayın. Qanunlar var. Qanun 5 dənədir. Yalnız bu 5-i qanundur. Baxın, burada 5 dənəsini göstərmişəm. Yalnız bu 5-i qanundur. Baxın, bir də burada əvvəlki 94-cü maddədə 2 dənə idi. Bir 83, bir 63. Amma burada yalnız 63 səs çoxluğudur. Yəni, həm qanunda, həm qərarda. Aydın olur fikrim. İndi keçək digər hissələrə. Bunu qısaltmışam sizlər üçün. Hər dəfə, məsəl üçün, kimin təqdimatıdır, kimin müraciətidir. Bunu buradan daha yaxşı öyrənə bilərsiniz. Bunlar hamısı qərardır. Baxmayaraq ki, ilk 5-i qanundur. Yerdə qalanları qərardır. Amma bunlar da 63 səs çoxluğundan qəbul olunur. İndi keçək burdakılara bir şey qeyd edeyim sizə. Baxın, prezidentin təqdimatına əsasən, hamısı prezidentin təqdimatına əsasəndir. Bircə dənə bu hissə Konstitusiya Məhkəməsinin təqdimatına əsasəndir. Niyə? Çünki prezidentin impeachment qaydasında vəzifədən kənarlaşdırılmasından söhbət gedir. Çünki yəni vəzifədən vaxtından əvvəl getməsindən söhbət gedir də. Prezidentin impeachment qaydasında kənarlaşdıranlar prezident özü özünü təqdim eləmir ki, məni vəzifədən kənarlaşdırın. Orada Konstitusiya Məhkəməsi təqdim eləyir. Konstitusiya Məhkəməsinin təqdimatına əsasən olur. Aydın olur fikrim. Sonra prezidentin müraciətinə əsasən həyata keçirilən hissədə müharibə elan edilməsi və sülhün bağlanılmasıdır. Bu aşağıda görünməyən hissəni də mən deyim, bələdiyyələrin hesabatlarının dinlənilməsi. Bu da 63 səs çoxluğundan qəbul edilən qərarlara aiddir. Bura qədər aydın oldu. İndi bəs yaxşı, biz bunları necə fərqləndirik? Fərqi deməlim axı. İndi keçək fərqlərə. 94 ilə 95-i necə fərqləndirmək olar? 94-də fikir verirsiniz ümumi qaydalarda. Sözün sonunda feil yoxdur. Bitmir. Fikir bitmir. Bax, fikir verirsiniz bircə fəaliyyətə. Fikir bitmir. Standartlar bitməyib. Aydındır.
Və dövlət sərhəd rejimi. Fikir verin, bu heç birində feil yoxdur. Yalnız 17 istisnada, baxın, təyin edilməsi. Bu da, yadda saxlayın, bu cinayət məcəlləsidir, cinayət prosessual məcəllədir. Çünki cinayətlərin və başqa hüquq pozuntularının müəyyən edilməsidir, onların törədilməsinə görə məsuliyyətdir. Bunlar nədir? Cinayət məcəlləsi, cinayət prosessual məcəllə, yəni cinayət qanunvericiliyi də düzdür. Cinayət məcəlləsi özü nədir? Qanundur. Görürük, buradakına uyğundur. Aydın olur fikrim. Yəni ki, cinayət məcəlləsi, cinayət prosessual məcəlləsi qanundur. Ona görə də bir dənə bu istisnada təyin edilməni, yəni istisna olaraq yadda saxlayın. Sonra keçirik digər 95-ci maddəyə. Burada fikir verin, işin təşkili, feil var. Təsis edilmək, bölgünün aparılmasıdır, inzibat ərazi bölgüsü. Təsdiqin və ləğvin edilməsidir. Bunlar fikir verdinizmi? Hamısı sonunda feil var. Hamısında bir cümlə xarakteri daşıyır. Aydın olur fikrim. Amma burada yalnız sadəcə yazıb əmək münasibətləri. Əmək münasibətlərini tənzimləyən nə olacaq? Əmək məcəlləsi. Burada yazır ailə münasibətləri. Ailə münasibətini tənzimləyən nə olacaq? Ailə məcəlləsi. Məcəllələr də qanundur deyə bu olur ümumi qaydalar. Ümumi qaydalara aid olur. Aydındır mı? Sonra keçirik. 95-də bu 5 tənəsinin qanun olduğunu dedik və 94 ilə 95-i necə fərqləndirirdik? Feilin olub olmaması ilə. Sözün sonunda fikrin bitib-bitməməsi ilə. Eləcə də bunlara aiddir. Baxın, insan hüquqları üzrə müvəkkilin seçilməsi. Görürsünüz, burada hərəkətdən söhbət gedir, seçkidən söhbət gedir. Təyin edilmədi, azad edilmədi. Fikir verirsiniz, sözlərin sonunun hamısında xəbər var. Yenə təkrar deyirəm, 94 ilə 95-ci maddələri. Yəni, ümumi qayda ilə həll etdiyi məsələni, fikir verirsiniz, elə sözün özü feil ilə başlayır da. Ümumi qayda ilə həll etdiyi məsələni necə fərqləndirəcəyik? Ümumi qaydada feil olmur, amma həll etdiyi məsələ də var. İndi bunu başa düşdük. Keçirik ikinci bir fərqlərinə. Ümumi qayda hamısı qanundur, hamısında qanun, yəni bax burada gördüyünüz xırdalıqlar hamısı qanundur, qanun şəklində qəbul olunur. Amma 95-ci maddə həll etdiyi məsələlər 5 dənəsi qanundur, digərləri qərardır. Və 95-ci maddədə hamısı 63 səs çoxluğu ilədir. Yadda qaldı. Amma 94-cü maddədə iki yerə bölünürdü. 83 söz çoxluğu ilə də var idi, 63 söz çoxluğu ilə də. Yəni, bu öyrənmə üsulu, yəni sözün sonuna fikir vermək, sizin öyrənmə metodlarından biri ola bilər. Yəni, sadə formada öyrənmə üsulundan cəmi biri ola bilər. Demirəm, yalnız bunu öyrənmək ancaq bu şəkildə həyata keçirilir. Xeyr. Ümid edirəm ki, bu forma sizə kömək olacaq, yəni testdə daha rahat tapmanıza kömək olacaq. Dinlədiyinizə görə təşəkkür edirəm.